Hal-hazırda Ukraynanın hökumət daxilində də bəzi anlaşmazlıqlar mövcuddur. Yəni kadr dəyişiklikləri baxımından Kuleba istefa verdi və Zelenskinin Britaniya ilə ABŞ-la münasibətləri hal-hazırda pis deyil, normal səviyyədə davam edir və düşünürəm ki, bu asılı olacaqdır ABŞ-ın münasibətlərə, yəni siyasi münasibətlərə təpkisindən. Görək ABŞ qərb tərəfdən hansı reaksiyalar olacaqdır, bu reaksiya nələr olacaq? Təbii ki, Antony Blinkenin də bir açıqlaması gözlənilir bu barədə. Ancaq Rusiya tərəfi düşünürəm ki, müharibədə müəyyən qədər yorulub, enerjisi azalıb, resursu tükənməsə belə olduqca iqtisadiyyatına ağır zərbələr endirilir və o istəyir ki, danışıqlar masasında Ukraynanı kapitulyasiya ilə məğlub eləyib yola salsın, belə deyə. Çünki Rusiya indiki məqamda sərf edir, xeyli vilayət götürüb, Kherson, Donetsk, Luqansk, Donbas daxil olmaqla və Melitopol şəhərləri hal-hazırda böyük şəhərlər Rusiyanın əlindədir. Və ilkin şərt də onlar irəli sürəcək ki, sən Kursk vilayətindən çıx, ordunu təhvil ver, yəni hərbisizləşdir özünü və ikinci tərəfdən də NATO üzvü olma, bu isə yekun nəticədə real görsənmir. İndiki anda Zelenski düşünmürəm ki, razı olsun Rusiya tərəfi ilə, çünki maksimalist tərəfdən çıxış edir Rusiya tərəfə və Zelenski əgər dövlətinin maraqlarını qoruyan bir liderdirsə, razılaşmamalıdır da. Çünki böyük bir ərazilərin itkisi olacaqdır Ukrayna üçün və ağır şərtlər olacaqdır. Çünki kapitulyasiya çox ağır bir prosesdir hər bir dövlət üçün, istəyir Ukrayna olsun, istəyir qeyri bir dövlət olsun. Və bu mümkün ola bilər ki, Ukraynada hakimiyyət dəyişikliyinə də gətirib çıxara bilər, vətəndaş müharibəsi kimi proseslər də ola bilər yəni.